Son 5 il ərzində ünvanlı sosial yardımın təyin olunmasında tətbiq edilən ehtiyac meyarının həddində 2,3 dəfə artım baş verib. Bunu Dövlət Sosial Müdafiə Fondunun idarə heyətinin sədri Himalay Məmişov bugün keçirilən brifinqdə dedi. Onun sözlərinə görə bu rəqəm 2024-cü ildə 270 manata çatdırılıb. Qanunvericilik edilmiş sonuncu dəyişikliklər zamanı, əgər ailənin tərkibində ailə başçısının vəfat etməsi, ailənin gəlirlərində və ailə tərkibində dəyişiklik, yəni sabit qalması, ailə gəlirləri və ailə tərkibi, eyni zamanda ailə üzvləri içərisində əmək funksiyalarının 81-100% pozulmasına görə ailə üzvünün olması, 61-80% əmək funksiyalarının pozulmasına görə iki ailə üzvünün olması, 3-dən artıq uşağın olması hallarında təmsilçinin müraciəti əsasında ünvanlı yardım almış ailənin təkrar müraciəti əsasında maddi məişət şəraitinin yoxlanılması aparılmadan şəxslərə ünvanlı dövlət sosial yardımı ailələrə təyin olunur. Himalay Məmişov bildirdi ki, bugün olan məlumata görə 270 minə yaxın şəxs ünvanlı sosial yardım proqramı ilə əhatə olunub və əhatə dairəsi genişləndirilməkdə davam etdirilir. Eyni zamanda yardımın əhatə dairəsinin genişləndirilməsi məqsədi ilə ötən dövrdə kreditin gəlirlərdə nəzərə alınması aradan qaldırılıb, artıq kredit şəxsin gəlirlərində nəzərə alınmır. Əvvəlki dövrdə kreditin gəlirlərdə nəzərə alınması səbəbindən vətəndaşların bir çoxu, ailələrin bir çoxu ünvanlı dövlət sosial yardım proqramına müraciət etməkdə çətinlik çəkirdi, bunlara mane olurdu. Eyni zamanda kommunal və rabitə xərclərinin yaşayış minimumuna nisbəti də ötən müddət ərzində 10%-dən 15%-ə qaldırılıb ki, bu da əlavə olaraq vətəndaşlarımıza sosial yardım proqramından istifadə üçün imkan formalaşdırılıb. Himalay Məmişovun sözlərinə görə bundan sonra ünvanlı sosial yardım üçün müraciət zamanı ailəni təmsil edən şəxslərdən ailə üzvlərinə dair bir sıra məlumatların qeyd edilməsi tələb olunmayacaq. Yardım üçün müraciət edərkən tələb olunmayan məlumatlara gəldikdə isə bunlar şəxsin ailə üzvlərinin sosial ödənişlərinə dair məlumatlardır. Pensiyası, müavinəti, təqaüdü, kompensasiyası, işçilikdən sığorta ödənişi ilə bağlı məlumatlar, əmək haqqı gəlirləri, əmək haqqında baş verən dəyişikliklər, artma və azalma hallarında artıq belə deyək, sistem tərəfindən bu məlumatlar emal edilərək artıq belə deyək, şəxsin sosial yardım hüququna baxılacaq. Həmçinin bir sıra torpaq pay mülkiyyəti, nəqliyyat vasitəsinin olması, tələbə, şagird, işsiz, keçmiş məcburi köçkün, hərbi xidmətdə olmaları və digər məlumatlar bura daxildir. Dövlət Sosial Müdafiə Fondunun idarə heyətinin sədri Himalay Məmişov onda qeyd etdi ki, yeni ünvanlı yardım e-sisteminə giriş yalnız digital login üzərindən mümkün olacaq.